Salam dəyərli izləyicilər, əziz dostlar, hamınızı xoş gördük. Binə qəsəbəsi 84 nömrə körpülərinə çox yaxın bir yerdə. Çox yaxın bir yerdə. Bir dənə 4 otaqlı endirimli evlər sizin qarşınızda. Əvvəlki qiyməti 79 olub, indiki qiymətini isə Nurxanım içəridə təqdim edəcək. Həyətyanı sahəsinə qəşəng maşın daxil ola bilər. Böyrü başı hamısı açıqdır. Padvalın girişi, çölün işıqlandırılması, ehtiyat su çəninə kimi qoyulub, kombi xətlərinin yeri qaydasındadır. Daxil olub evə. Evi də Xoş sizə gördük Nurxanım əziz dəyərli izləyicilərimiz. Daxil oluruq evimizin belə geniş koridor sisteminə. Gördüyünüz kimi çox genişdir. Keçid alırıq evimizin mətbəx hissəmizə. Gördüyünüz kimi bizim bu geniş mətbəximiz. Deməli, bu şəbəkə pəncərəmiz böyük. Gördüyünüz kimi mətbəxi geniş. Aboylar öz sözünü deyir. Keçid alırıq evimizin bir otağına. Gördüyünüz kimi çox genişdir. Sonra keçid alırıq evimizin bir otağına da daha. Deməli, kombisinə kimi çəkilib və keçid alırıq evimizin sanitar qovşağına. Gördüyünüz kimi kafelərəcən hamısı təzə. Keçid alırıq evimizin Yetişik otağımıza. Kombis xəttinə kimi yenə var. Sonra keçid alırıq bizim qonaq otağımız. Deməli, evimizin gözü. Dekoru çox qəşəng. Sonra şəbəkəmiz gördüyünüz kimi geniş. Və gəlirik evimizin qiymətinə. 79 min manatdan enib 75 min manata suyu, qazı, işığı, hər şey daxil. Hər şey var. Əgər istəyirsinizsə belə gözəl evimizə sahib olmaq, səhifəmizdə nömrələr qeyd olunur. Nömrəmizlə əlaqə saxlayın.